36 ölkədə və 180-dən çox şəhərdə olub. Bəyəq fasilədə danışanda məlum oldu ki, əslində onlardan çox cüzi miqdarını, az faizini ödənişli şərtlərlə gəzib, amma belə də daima araşdırmada olub ki, necə daha çox səyahət eləyə bilərəm az büdcəyə və az büdcəyə və ya pulsuz. Və ya pulsuz. Mən proqramlarla tanış olub. İstəyirəm bu barədə birinci danışaq tam doğru gəldilədz tələbə vaxtından bu fikrə gəldim ki, səyahət eləmək istəyirəm. 1-ci kursdayam və universitetimizdə turizm məzun universitetində oxuyurdum. Cürbəcə proqramlar var idi ki, sən tələbə olaraq gəlsən müəyyən ölkə bir semestrdə, bir həftə nəsə kurs götürürsən, oxuyursan, qaydırsan. Ə, gördüm, ə, deməli qeydiyyatdan keçdim, getdim. 1-ci səfərim Almaniyaya dayadı. Vəxəm xəvin şəhəri idi. Çox balaca 70 min nəfərlik bir şəhər idi. Hı -hı olduqça şirin, xaricdən yaşamadığı, imigrantların olmadığı sıfır alman şəhəri idi. Yuxarı Saksoniyadadır. Aha. Ə, gəzdim gördüm və xərcim çıxmadı. Aha. Yəqin ki, ordan da başqa şəhərlərə keçdikiz orada. Təbii ki, aha. oradan Qamburqa, oradan Bremenə, oradan bir-biri balaca şəhərlərə də getdik. Başa düşdüm ki, aha, burada artıq bir imkanlar görürəm və <laughs> proqramlar da olduqça çoxdur. Başladım araşdırma, gördüm ki, Kifayət qədər çoxlu, regionda çoxlu cürbəcür proqramlar var. Aha. Erasmus-dan başlamış, balaca-balaca gənçər təşkilatların tədbirlərinə kimi başladım bir-bir qeyriadiyyatlardan -bir keçmək və nəticələə qəbul oldum əksəriyyətə. Bir növ başladım ə artıq o tədbirin reytingi də qalxmağa başladı və artıq hansısa hosteldə qaldığım yerlərdən mən 5 ulduzlu otellərə kimi qaldım. <laughs> Məsəl üçün bir dənə proqram var idi, World is Forum, ə ə, Misirdə keçirilirdi Sharm El Sheikh-də. Onların birinci ən böyük tədbiri idi və mis prezidentinin nəzərində olan bir tədbir idi. Mən ara çatanda biraz biletə gec göndərdilər vəsəl, biraz Azərbaycanlığıma qoydum. Dedim, biraz burada özümü göstərməliyəm <laughs> də. Bu nədir belə? Axır <laughs> ə, belə son moment mənə göndərdilər bu biletləri. <laughs> Qortlar mənə ümumiyyətlə VIP kotej verdilər. Golf <laughs> Resort-da harda ki prezidentlər qalırdı, hansı mm -hmm. ki gəlmişdi o tədbirə. Mən də gəlmişdim, gözləyirəm ki, tələbələrlə avtobusla gedəcəm. S-klass gəlir qara. Məni ora uzdurublar. Gedirəm <laughs> harasa. Gəlmişəm, görürəm ki, böyük kotej şəricidir. Mm -hmm. Tək qalacam ordə 2 mərtəbəli oh. kotejdir ya da yəqin ki 15 nəfər adam qalacaq. Mm -hmm. Ağ tələbə tədbiridir. Yop dün kotej mənim imiş. Bir az qərbək olur adam və bir həftə beləliklə Buşar Mənşəhdə qaldıq. Çox maraqlı tədbir idi. Səyahətdən əlavə təbii ki, orada müəyyən gənclər üçün olan bir konqres, konfrans, yeah, mitinqlə uh -huh, çox maraqlı uh -huh, olduqca ulduzlar uh -huh. gəlmişdi ora. Həmin Misrin prezidentinlə görüşdü və sair. Uh -huh. Amma bununla belə onların verdiyi o səyahət ekspiris bəlkə turist kimi gəlsəydim heç olmazdı. Çünki uh -huh. səyahətdə kampfinlər, glampinglər Ə mayan adrenalin dolu ə, fəaliyyət növləri bizim üçün yaratmışlar ki, ə, bu möhtəşəm idi. Ə, və bucır bucır bucuz səhhət elirdim ə, və bu qədər də örkəni gəzə bildim. Əgər məsləhət versəniz elə dinləyicilərə, ya gənclərə sırf hansı istiqamətdə məsləhət verərdiniz? Nələri daha çox ə, nəzərdə saxlasınlar, tez-tez çəkələsinərlə yoxlasınlar, ə, sırf belə deyildi səyahətlə bağlı vebsaytlar varsa yer. Vebsaytlar təbii ki var. Mm -hmm. İlk növbədə hər bir universitetdə düşünürəm ki və əminəm ki bu cür proqramlar var. Adətən beynəlxalq şöbələr də olur. Yəni əgər dinləyicimiz tələbədirsə, təbii ki mütləq onlara qoşulmağa məsləhət görürəm. Çünki bu insana özünük şəfəhlətdir, gələcəyi üçün də böyük bir müsbət bir haldır və siz dünyanı görmüş olursunuz. Mm -hmm. Yəni üç müsbət bir şey eyni zamanda, yəni çox da əlverişli şəraitdə, mm -hmm. şəraitdə yəni əldə etmək olar. Aha. Ə Kamran, indi bilməm, sualın qalmadsa keçək konkret ölkələrə. Keçə bilərik, keçə Çünki Kamranla e, reklam fəlsəfəsi haqqında söhbət eləyəndə qeyd elədi ki, Çin, Çin deyilmiş, 100 il sonraan bir ölkəsi imiş. E, xüsusən də Şanxaydan e, söhbət gedirsə. Nədir? Mən elə birdim Yaponya barədə. Sadəcə bunu demək mümkündür, 100 il sonraan ölkəsi. Hı -hı. E, amma Çin barədə də eyni şey deyilsə, yəqin ki e, konkret detallar var. Bəli, təbii ki var. Yaponyaya hələ ki olmamışam inşallah, gələcəyi ilə plandadır, amma ki Çin niyə görə yadımda qaldı bu qədər ölkə arasında? Çinə inən kimi siz qeyd eləniz kimi özünü gələcəkdə hiss edirsiniz. Bir sıra müxtəlif maraqlı həll yolları var onlarda hansısa məsələlərin yol infrastrukturundan başlamış qaydalara kimi. Məsəl üçün piyada keçidindən siz həmin o piyada keçidini qırmızı işığında keçmək istəyirsiniz piyada olaraq və keçirsiniz. Qaydanı pozursuz. Qaydanı pozursuz. Bu alda nə baş verir? Mərkəzi küçələrdə əsasən bunu görmüşdüm. Böyük ekranlar quraşdırılıb yolun əks tərəfində və piyada ha, əgər bu qaydanı pozsa, ə, onun şəkli dərhal kameradan çəkilir və həmin ekrana canlı yayımda ə, buraxılır. Ad soyad da bəzən qeyd olunur. Bəzi ekranlarda qeyd olunmurdu, amma mən öz ad soyadımı tanıdım. Təbii ki, və mən həmin qaydanı pozmuşdum bilməyərək. Hı -hı. Çox utandım. Həmin an gördüm ki, bütün millət mənə baxır, barmaqla göstərir. Hı -hı. Çünki Çində ümumiyyətlə qayda pozuntusu eləyən yerli əhali çox azdır. Hı -hı. Ona bir növ qaydalara çox ciddi şəkildə riayət eləyirlər. Amma mən həmin qaydanı pozdum özəl. Ya bilərək də elədiz bunu. Ə bilisiz. Mən bilərək də Elə elədim, amma sonra gündə ekran var davam elədim bilərəkdən ki, görüm ekranda şəkilim çıxacaq deyirəm, amma həmin an maraqlı gəldi ha. ki, bu nə baş verir? Bir katdımdan sonra mən başa düşdüm məsələni, amma hı. istədim ekranda <laughs> şəkil çıxsın ona görə. Səni yoxlamaq istəmiş ki, görüm bu sistem burada işləyir yoxsa yox. Bəli. Deməli, yolu keçirsən, piyada keçidini keçirsən, bu tərəfdən o bir tərəfə gedənə qədər artıq sənin şəkilin yolun ortasında çıxıra? Bəli. Və bütün ekranlarda. Və həm onu görür. Nə bomba. Məni maraqlıdır. Əladır, amma bu bizdə olsun. Yaxşı da, bir şeydir <laughs> əslində. Yəni məni maraqlandı ki, siz bir neçə gün ərzində Şanxayda olanda bu cür qayda pozuntularını tez-tezmi görürdüz? Ancaq mərkəzi küçələrdə turistlər tərəfindən qayda pozulur. Hə, yəni ancaq turistlər tərəfindən çox güman ki, onların da əksəriyyəti bu qaydaları bilmirmiş ona görə. Ola bilər ya da ki məmkin bilərəkdən də bir an görülər ekran var. Qoş şəkil məxmun şəkil çəkim. Evdə görməyib, qorşudan gəlməyib. Gəlib orada görüb istəyir bu bir testdirəsə maraqlıdır. Aha, bu xüsusi bir cərməsi olur ümumiyyətlə turistlərə tətbiq edilən və yaxud da ki, yoxsa elə bu özü bir cərmədir? Yaxşı sualdır. O sual mənim də ağlıma gəlmişdi. Cərimə olunacaqmı yox? Hı -hı. Amma yəqin ki, yəni burada da necə turist əgər Hı -hı. Ə, maşın sürərsə, çünki dövlət restinin yoxdur bu, yəni necədir? Hı -hı. Mən heç nə görməyə yəqin ki, turistlərə də gəlməz. Aha, bu avtomobillərdə daha çox rahat idarə olunur da, cərimə sistemi yəqin ki, piyada piyadalarda yəqin ki, düşünürəm ki, Ordu ümumiyyətlə içində hər şey biraz başqa cür işləyir. Onların öz sosial şəbəkələri var, öz platformaları var. Ona bir növ öz dünyalarını yaradıblar. Çox maraqlı və inkişaf fəlämiş dünyalarını yaradıblar. WeChat idi onun adı. WeChat idi, bəli. Ediydi, Və siz Azərbaycana yüklədiniz WeChat, onların istifadə etdiyi WeChat-dan çox fərqini aha. görəcəksiniz, yəni bilinkini onlarınkilə müqayisə edəsiz. Bəs biz məsələn WeChat-dan ora yazanda, gibora çatmır? Çatır. Çatır. Amma ama... onlarda aha. yəni Çin rəisinin siz WeChat-a qoşulanda, WeChat-in müxtəlif yeni funksiyaları açılır Aynen. sizin üçün. Hansı ki, bizim ölkədə açılmır. Deməli onlar WeChat-la həm taksi sifarişi eləyirlər, həm yemək sifarişi eləyirlər, həm sosial şəbəkə kimi istifadə eləyirlər. Yəni bütün WhatsApp, Instagram, məsələn, şey. hər şey onun içərisindədir. Yəni bir dünyadır da. Mən onu daxili internet platforması mm -hmm. deyirəm, çünki mm -hmm. internetdə elə, hər hansı bir sayta girməyə çəhdiyəcək ehtiyac yoxdur. İçində WeChat-a kimi nə sifariş eləyin, YouTube-a mm -hmm. kimi hər şey var. Sadəcə onlarda YouTube yox, WeChat nəsa video belə mm -hmm. adlanır, adını yaddımda saxlamamışam. Google-ı bir növ əvəz və eləyir demə də, də deyə bilərik də. Sonra nə qaldı danışmadığımız? Çinlə bağlı ç çinlə bağlı turistlərə xüsusi rəhbət bağlı. var dediniz. Hə. Rəhbət var və maraqlı başqa bir məsələ Aha. var. Bilmirəm, ola bilər başqa ölkələrdə var, onu fikr verməmişdim, amma içində fikr verdim. Restoranlarda QR kodlar var masalarda. Aha. Siz sifarişinizi verirsiz, amma pul ödəmə ehtiyacı yoxdur. Məni bir Çin dostum qonaq eləyirdi. Azərbaycanlı xanım içində yaşayır Şanxayda. Dostumdu, neçəylə görüşdük. Mən duram-dirəm hesabı ödəyim. Yaxşı deyil. Uh -huh. Hesab ödəmək <laughs> istəyirəm, deyməyə tələmişəm. Amma bizə heç kəs yaxınlaşmıb, hesabı verməyib. Sual verin, bəs necə ödəyəmsən? Dey, bax, hər uh -huh. restoran əksəriyyətində QR kodlar var. Uh -huh. Sən həmin QR koda ə, WeChat ilə deməli, WeChat Pay deyə nə isə belə adlanır, ə, Google Pay sistemi kimi uh -huh. bir şeydir. Scan eləyəndə həmin QR kodu. Həmin uh -huh. insanın öz hesabını görürsən və ödəyə bilərsən. Uh -huh. Hər hansı bir hesabı istəmək ehtiyacı yoxdur. Mhm. Bax, belə bir həll yolunu Hı -hı. mən ancaq içində gördüm. Bəli, bir saniyə məsələsidir. Heç kimini çağırmırsan, hesaba gözləmirsən. Sadəcə QR kodu skan edərək hesabı ödəyib çıxıb gedirsən. Sadəcə məsəl, kimsə ödəmədi, getdim. Belə qərbə gəlirsə, bizə qərbə gəlir də. Kimsa çıxdı, getdi. Getdi, <laughs> getdi get də. Kamera bir şey ki, piyadan şəkil çəkib anında paylaşır. <laughs> Səbr <laughs> elə, bütün ekranda. Əl lazımdır sən dünyaya şey. səni diavr eləsən. <laughs> İnsanlar, ə, qeyd elədiniz ki, biz bizim kimi değillər. Biraz belə soyuqdular. Soyuqdularmı deyim, ə, daha kobud alınacaq, düz belə istəməzdim ifadə edim. Robot kimidilər, elə bir davranış sərgiləyirlər. O ancaq Çinə ə, aid deyil. Hər bir ölkədə, hər bir regiona xas olan bir xüsusiyyətlər var əslində. Ə, Hı -hı. Singapurda da bunu gördüm, amma Çində daha sərt formada bunu gördüm. Bəli, qeyd elədiniz robot kimi deməsdim, ana sistemləşdirilmiş bir ə, millətdir. Yəni onlar elə tərbiyə olunublar ki, müəyyən qaydalara konkret olaraq ə, mütəmadi şəkildə yəni, çərçivədən kənara çıxmamalıdır. Bəli, bəli, bəli. Məsələn, bu nə də hiss elədi. Mən dedim, paternalizm bilmən burdur. Yəni məsəl üçün bizdə işdə işte, bizə desələr ki, siz 11-ə kimi oturub işləməlisiz. Bizdə Hı -hı. çox güman ki, bir sıra əməkdaşlar Ə, hər hansı bir işdə, hər hansı bir şirkətdə Azərbaycan da buna bir irad bildirər və bu Hı. təbii bir haldır və məncə də düzgün də bir haldır. Hı -hı. Amma çində belə deyil. Yəni neçə adamla orada tanış oldum. Ə, mən həmişə yerli əhali ilə ünsiyyətdə olmağın üstünlüyünü verərəm. Çünki düşünürəm ki, bu zaman elə qeyd etdiyiniz kimi ölkəni tanımaq olar. Onlara qeyd etdilər ki, yo burada belə deyil. Nə dil deyilir, edilirsə onu eləməlisən. Hı -hı. İşi itirmək qorxusu bəli, da var. Bəli. Çünki rəqabət İnsan çox çoxdur. İnsan sayı çoxdur. Bu nəzərə alaraq, yəni hər kəs də öz ə, yapışıb qalmaq istəyir, ə, əldə tutduğu mövqeydə. Və Hı -hı. bu tədrisdən də irəli gəlir. Düşünürəm, orada da çox güclü tədris sistemi var, amma ən şəkildə əhalisi çox böyükdür. Hı -hı. Onları birnəfidara eləmək lazımdır və Hı -hı. bu cür idarə sistemini qururlar ki, tədrisdən başlayaraq insanlar psixoloji şəkildə Hı -hı. Ə, sistemləşdirilmiş bir formada böyüdülürlər. Ə bəli, FVD statistik dediniz, eşitdiyimə görə orada deyiblər sizə bunu. Çində insanlar reytinq reytinqi var onların. Bəli. Mm -hmm. Bilmirəm, doğru xəbərdir yox. Məncə doğru olar. Məncə doğru olar. Mm -hmm. Deməli, kameralar quraşdırılıb mm -hmm. hər bir küçədə, hər bir tində və mm -hmm. həmişə canlı yayımda bu kameralarla çalışaraq insanların üzlərini skan eləyir mm -hmm. və sizin kimliyiniz yoxlayır. Aha. Və hər bir qayda pozuntusuna görə mənə belə söyləyiblər ki, ə, sizin reytinginiz orada dəyişir. Kimin reytingi daha yaxşı olur? Daha Aha. düzgün özünə aparan bir vətəndaş Aha. kimi. Vətəndaş olaraq reytingi. Bəli, bəli, var, bəli. Və bu da sizin gələcəyi işlərinizdə çox təsir eləyir. Oo. İşə götürüləndə belə ə, hər hansı bir vətəndaş eşitməyə görə həmin reytingə uyğun olaraq da qiymətləndirildi, müqayisə edildi. Yəqin ki, <laughs> sizə də Black Mirroru xatırladır, əziz izləyicilər. <laughs> Çünki mən biraz belə bir xatırlatdı, belə demək olarsa. Çinlə bağlı danışacağımız, başqa bir məqam vurğulayacağımız məqam varsa, bu barədə müəyyən restoranlara, müəyyən ə, gecə klublarına gedərkən də dedil ki, o turistlərə qarşı xüsusi bir hörmət var idi. Bəli, bəli. <laughs> Onlar ə, xarici üç jizgələri sahib olan insanlara mm -hmm. xüsusi rəhbəbət göstərirlər mm -hmm. və bu çox xoş idi bizə. Mm -hmm. Çünki mənim bir belə bir hobim var. Hər bir ə, ölkədə olanda çalışıram, görürəm ki, bəs burada clubbing belə atmosferi necədir? Atmosferin də? mədəniyyəti necə mm -hmm. inkişaf eləyib? Çünki bu da bir növ həmin yerli halın əyləncəsinin bir təzahürüdür. Ə, və getdim, gördüm ki, çox bahalı bir klubdur. Həmin o ə, xanım dostum mm -hmm. mən dedi ki, bəs O çox bahalı yerdi, lüks, ultra lüks idi. Girişi 200 nə qədərsə də olardı, amma biz pulsuz gedəcəyik. Elə üstəli bizi qonaq eləyəcəklər və bəlkə də pul da verəcəklər. Mən təəccübləndim necə ola bilərdi? <laughs> İstə pul da verə bilər. Getdim, dedim mənə koddan, kod, den, e, kod mənə bir dənə dedi. Dedi, girişdə o kodu deyirsən. O kodu dedim e, və girdim. Gördüm, bizi VIP yerə 30 durdurdular. 2000 dollar depoziti var həmin yer. Aha. Bizdə məcənn depoziti yoxdur. Aha. Biz 4 nəfər Azərbaycanlıyıq. Ə Ösztərəyə gəldim oya şampan və sar görüm stol dolur dolur dolur. Sonra mənə xanım dedi ki, bəs sürpriz olmasın. Ə burada bizim üç düzgülər, yəni çin olmayan bir əhali gələndə aha. belə bir kifayət qədər yüksək reytingli yerlərə onlara xüsusi rəhbət olur, xüsusi hörmət olur, amma nə üçündür? Aha. Əgər xarici həmin məkana gəlibsə, deməli həmin məkan reytingi güclüdür. Aha. Və nə qədər çox burada xarici olsa, deməli o qədər də reyting güclü olacaq. Ona aha. görə bu cür yolla onlar xariciləri çəkillər öz ə, belə deyim məkanlarına aha. Aha. və çinli artıq ora gələndə çinin görək aha Avropa ilə və ya hansı xarici burada istira edirsə, deməli bu yer də ordan da baxdadır. Yaxşı, yaxşı, hörmətli yer idi. Neçə gün qaldınız ümumilikdə Çində? <laughs> 8. 8 gün ərzində mətbəxdən daddınızmı? Hər şey dadtım. <laughs> Avtovağzalda olan balaca kafelərdən başlamış, yaxşı restoranlara kimi, street food-dan başlamış, bilmirəm hansısa küçənin ortasının tində daydayın verdiyi balaca yeməkləri kimi hər şeyin damıdır. Şahid etdiklərinizi bölüşün bizə. Möhtəşəmdir. Aha. Möhtəşəmdir. Bəzən sən başa düşmürsən sən nə yeyirsən. Açıq ödesəm. Bu yerin nəyi möhtəşəmdir? <laughs> Bəli. Deməli içində bir avtomobil zavodu var. Hı -hı. Mən orası əslində outlet adı ilə getmişdim ki, nəsə maraqlı paltarlar tapım özümə çünki həmin ətrafda belə endirimlər var idi Şanxayda, Hı -hı. amma restoran tapdım, çox acmışdım. Girdim, stop sifariş verdim. Hər şey Çin dilində yazılıb. Mm -hmm. Ümumiyyətlə bu arada Çində ingilis dilini bilən adam çox azdır. Buna hər bir turist hazırlıqlı olmalıdır. E, translate proqramı, hər hansı bir tərcümə proqramı mütləq əlinizdə olmalıdır. Mm -hmm. e, turistik yerlərdə belə ingilis dilini bilmirlər. Mm -hmm. Ola bilər bilirlər, danışmırlar, bilmirəm. Amma çətinlik var idi bununla bağlı. Deməli Şəkildən seçdim, sup idi. Mhm. İçindən dayanələr çıxmadı. Nə məna da? Mənə görə görək orada ördədən başna ist midiyaları kimi çıxdı. Sonra osminoqun gördüm ə, ayağı çıxdı. Hələ də başa düşmürəm ki, o nənə nə idi. Dadı da biraz gərribə idi, amma çox acmışdım deyə hər şey yedim. Amma xoşunuza gəlib də? Xoşuma gəldi, bəli. Aha. Sümmətlə düşəndən narazıdım, oxşamırsınız. E, Yox, mən sevirəm belə maraqlı, <laughs> maraqlı əhval-halatları, həmişə əhval-halatları özüm axtarıram hə, ona görə. E, bu arada Çin dili dünyanın 2-ci ən populyar dilidir hazırda. E, BMT-nin də 6-cı e, dilidir. Təsəvvür elə. BMT-də işçilərin bir neçə onların əksəriyyəti bir neçə dil bilir və 6-cı e, da ən populyar dil BMT-də Çin dilidir. Bilmirəm, nəsə mən e, klaviaturalar maraqlıdır. Çində e, Çin Neçədən <laughs> Klaviya qədər də necə istifadə edirlər. Yəni onların hərfləri pul. Mən də düşünməmişdim. Mən onu düşünməmişdim əslində. Amma mən Qin WeChat-ında görmüşdüm Klaviatura olaraq. İroqliflər idi orada. Hamısı. Bəli. Yəni demək ki, vardı əmirəbəttə tətbiq olunur. Aha, okay. Və salam, burada yekunlaşdırıq <laughs> üçün məsələsini e, keçid alaq başqa bir ölkəyə. Keçid almamışdan əvvəl başqa ölkəyə min bir e, məlumatı vurğulamaq istəyirəm. Yol Əhvalatı rubrikasının sponsoru <laughs> Air Arabiyadır. Air Arabiya hava yolları ilə Bakıdan Trenda çevrilmiş Şrilankaya, Taylanda, Rasl Xeyma, Abu Dabi və Malayziyaya komfortlu uçuşdan həzz ala bilərsiniz. Ətraflı məlumat və bron üçün airarabia.com və ölkənin turizm agentliklərindən soruşa bilərsiniz. Air Arabiya ilə növbəti istiqamət Hara da məhəbbət barədə növbəti efirlərdə bildirəcəyik. Hansı ölkədən danışsaq sizin üçün daha uyğun olar? İstədiyiniz ölkədən danışa bilərik. Hindistana səfər etmişəm, bu yaxınlarda səfər etmişdiz. Necə bir səfər keçdi? Ə, düzdür, mən hardasız bir həftə yarım Hindistandan qayıtmışam. Əslində ilk səfərim değildi, artıq 8-ci və 9-cu oh. səfərim idi Hindistana. <laughs> Və Hindistanı bir növ həttə sevirəm, amma eyni zamanda artıq 9 dəfə getdimə görə istəyirəm bu sonuncu olsun. Çünki hər zaman Hindistanda müxtəlif cırbəcür hadisələr, insanın hazırlıqlı olmalıdır. Həqiqin mənada qalxıq şok yaşanmışdım. -hə. Çünki bundan öncə mə, nə bilim Avropa ölkələri idi, Balkan ölkələri idi. MD ölkələridir və birdən Hindistan. Hop, çox maraqlıdır. İnsanlar <laughs> küçələrdə yatır, insanlar küçələrdə tədris alır, bəbərxan hər şey küçələrdədir. Sanki böyük bir əhalinin hissəsi küçədə yaşayır tam olaraq. Hansı şəhərdə budur? Bütün şəhərlər o, belə deyil biz yaşdığımızə görə. O, əksər şəhərlə belədir. Hı -hı. Mən 4-5 şəhərdə olmam. Mumbai ola bilər. Şəhər harda? Harda elmiş? Əksinə Mumbai ən qışqaf eləmiş şəhər ki, mənə gəldi. Aha, Mumbai aha. artıq daha çox meqapolis xarakterli. Amma orada da vəziyyət belədir. Bəli, şəhərlərdə var, yəni, var, orada da var. Amma paytaxt şəhər Nyu-Deli şəhərində, yeni Delhi şəhərində bu vəziyyət daha da gərgindir. Daha pisdir. Bəli. Ya yəni, bu divarın o tərəfi var, yəni iki tərəflidir də, mən bilən o kontrasti də görmək olur. Kontrast çox güclüdür. Uh -huh. Deməli, orda balaca qapalı şəhərciklər var ki, otellər şəbəkələri, böyük Marriott kimi, Hilton kimi böyük uh -huh. otel şəbəkələri həmin o divarın o bir tərəfindədir. Uh -huh. Bu şəhərin daxilindədir. O şəhərcikdə olan əhali görünüş baxımından belə dəyişilir, uh -huh. fərqli görsənir bu daha yuxarı kasta insanlar hesab olunur. Siz divarın deməli profilinə durursunuz, sağa baxırsınız. Vau, wow, təmizlik, möhtəşəm, bahalı maşınlar. Sola baxırsınız, Hı -hı. yoxsulluq ıı, və bəli. Hı -hı. Bunu görmək mümkündür. Və düşünürəm ki, Nistan'a bu səbəbdən hər kəs getməlidir. Mən əslində şokdaydım, amma sonra mən sahib oldum hər bir şeyə çox qiymət verdim. Çünki insan orada çox dəyişilir. Və on yoga, pilatesdə yoga onun hmm. e, belə bir məkanı da ora. İnsan hmm. ora gedir, meditasiya. Bəli, meditasiya eləmə və çox düzgün bir ölkədə belə bir şeylər üçün, çünki mən özüm orada bunlarla məşğul olmasam belə mən oradan başqa bir adam kimi qayıtdım. Mhm. Gə, bir <laughs> çəkə. Sanki düşünməyə qaldı? çalışırıq məsələn. Ən azı, <laughs> ə, yəni o səhnənin özünü görmək belə insana əzab verir də. İndi siz danışırsınız, mən fikirləşirəm necə olur ki, bir tərəfdə perpat bir vəziyyətdə yaşayan adam, ondan bir neçə metr bu tərəfdə bahalı maşın, fərqli görünüşlə yerli hindistan sakini. Bəs bu aşağı kastalar ki deyir ya, onların bu istiqamətdə bir narazılığının şahidi olmursunuz? Onlar qəbul ediliblər ki, aşağı onlar aşağı kastaların əhalisidir və yaxşı olmaq üçün mübarizə aparmırlar. Yox, çünki onlar düşünürlər ki, onlar bununla heç nə edə bilməyəcəklər. Müəyyən kütlə var ki, artıq 20 əsrdə buna çalışır amma əksər insanlar mən danışdığım bəziləri indi maraqlıdır səbət. Əksəriyyət İngilistini bilir onlar. Çünki aha. Britaniya koloniyasının aha, bir səsi olublar. Onlar deyirlər ki, yox, bizim variantımız yoxdur. Yəni bu belə də olacaq. Biz niyə çalışaq? Onsuz da düzəlməyəcək. Onsuz da düzəlməyəcək, bəli. Çox maraqlıdır belə bir ölkədə dəkin oyun industriyası dənəcə inkişaf eləyib. Ə, necə böyük pullardan söhbət gedir. Mhm. Çox böyük pullardan söhbət gedir. Azərbaycan da artıq başçıdır kinoları, Bollywood kinoları çəkməyə. Nəcə? Yani, yani, mm -hmm. Azərbaycan. Bakıda, bəli, çəkilişlər olub. A. Bəli, biz neçə kinoları çəkmişik və orada olanda mən deyildim, Azərbaycan, bəli, bizim bir neçə kinamızı gö görmüşük və siz də çəkmişdirlər Bakıda, Dost Parkda. Amma yadıma düşdü bir neçə epizod xatırlayıram. Bollywood filmləri Bakıda çəkilir. Bəli, epizodlarını, epizodlarını Bakıda, hə. Biz ölməzdik. Yox, ölməzdik. Bizim yemiz orada hətta çox tanmış. Popularist standartlar çox gəlir. Mən gəl turistlər də çox çox görürəm Bakıda bir xeyli Hindistanlı Mən keçən il yanardağda falan gördüm onları. Mm -hmm. Mənə maraqlıdır e, hansı təbəqədir Azərbaycana turist kimi səfərə gələnlər. Orta və yüksək təbəqə daha çox. Aşağı təbəqə zaten ölkədən çıxıb. Onların əksəriyyətinin pasportu yoxdur aşağı təbəqənin. Sənədləri yoxdur. Ona görə küçələrdədilər. Mm -hmm. Sizə ən, ən çox təəccübləndirən məqam nə oldu? Vaxtı diz cultural şokdan danışdıqdı, da, indi ən ə çox təəccübləndirən məqam iç növbətən insanların özü, onlar çox fərqli, düşüncələri fərqlidir, həyatdan istəkləri fərqlidir. O həmin o aşağı Qazstan bizdirik, əslində bu pis deyil. Onlar xoşbəxtdir. Bu onların öz aləmlərində olan bir xoşbəxtlikdir. Bax Marokko körpünün altında yaxışa bilər. <laughs> Amma ona baxırsan, inanın insan cizgilərindən emosiyalarını o qədər səmimiliyi gəlirdi insana. O qədər <laughs> həyata eşk, məhəbbət var idi. Və sənə baxır, sən ona o bir rupini verirsən, hansı ki, orada heç nə də o bir rupi sən çox sağ ol deyir, səninlə söhbət edir, hətta məsləhət görür ki, hara gedəsən, nə görəsən, nəyi dadasan, <laughs> yəni Çox e, kommunikasiya keçə bilən millətdir və danışmağı çox sevirlər. Yeganə bəymədiyim bir şey o'dur ki, onlarda sosial distansiya anlayışı yoxdur və danışanda sanki ağız-ağıza girirlər. Mən də bir növ <laughs> ehtiyat eləyirəm, e, sevmirəm də hər bir insanın bir sosial distansiyası olmalı düşünürəm ki, bir. <laughs> hə, amma onlar yox, onlarda bu yoxdur. Onlar düz sənin yanına var, gəlirlər, burun-buruna dəyir. <laughs> yəni bu qədər yaxınlaşmayın cənab. Çəkilin. <laughs> e, yaxşı, gəlin biraz da məsələn Yeni Dehlinin görməli gəzməli yerlərindən danışaq siz 7 dəfə gəlib gəlmisiniz. Yəni, biz də nə vaxta derin... birinci dəfə gedəsə olsaq. aha. biz söhbətdə ki, orda da getmirdiniz. 8-9 dəfə olmuşuz bu ölkədə. Yəqin ki, başqa yerlərini də kəşf edə bilmisiniz. Hansı ki, ola bilər, insanlar biz gedəndə ən çox görüləcək internetdə araşdırdığımız, nə yəni, bilim 1-2 şəhərini görə bilərik, amma əgər başqa istiqamətlər də varsa, istəyərdik onları barədə. internetən baxdım. İnternetdə Jam QC yer var idi. New Delhi də məsəl üçün, Redforddur. Ə. daha sonra təcəmmüla getmək olar oradan. Düzdür, 2-3 saatlıq oldu ama tam şəhərdə deyil. E, Vəssalam mərkəzi küçəsi var onların. E, adı Hı -hı. yadından çıxdı. Hı -hı. Və Vəssalam. Neynədim? Tuk-tuk, əla, tuk-tuka mindi. Tuk-tuka dedi ki, bizə bələdçi lazımdır. Bəxtimiz gətirdi, çox gözəl bir insan çıxdı qarşımıza. Hı -hı. Tam səlis ingilisində bilən British accent-lə Hı -hı. və başda bizi gəzdirməyə Google-da TripAdvisor da ol mənbələri bizə Hı -hı. göstərdi müxtəlif biz ə, məbədlərə getdik Hı -hı. budist məbədlərindən başlamış məscidə kimi Hı -hı. möhtəşəm yerli halının yığıldığı maraqlı abahavanın olduğu yerlər idi yeganə bir məsələ vardı ki, minərlə İstanbullu gəzdiyi yerdə təbii ki ayaq yalın getməlisən, çorabı da çıxartmalısan, hər bir turist buna ə, də elə. reayət eləmək istəmir, biz reayət elədik təbii ki, yəni hər Hürmət zaman harasa gedəndə daxili qaydalara riayət etmək lazımdır səmin okay. millət bura ibadətə gəlirsə həmin xalqın təbii ki bütün mm -hmm. qədəri etməli. Gəzdik və mm -hmm. inanın bu cid, e, sik məbədinə getdik. Mm -hmm. Siklər bilirsiz bu başlarında xüsusilə onların e, mm -hmm. mü müəyyən formada olan bir e, papaq deməyim amma belə Aha. bir aksesuarı olur. Onlar məbədlər digərlərindən çox fərqlənir. Mm -hmm. Orda çox maraqlı sanki e, onların Allahlarına yaxınlaşmış kimi adam hiss elədi. Onu mm -hmm. hamı Getləyə deyli yaxınlığındadır. Delin düz mərkəzindədir. <laughs> Əsas onların məbəddidir, adını unutmuşam, <laughs> daha sonra yadıma düşsə deyəcəm. Mm -hmm. Yenə yəni, bu şeylərə getməmişəm. Və nə ilə fərqli? Fərqlənirdi ki, digər mənbətlərdən əvvəltə. Memarlığı, ah. hətta memarlığı biraz Pravoslav kitəsinin oxşadı. Bu məni Aha. çox təəccübləndirdi. Aha. Yəni işləmələri falan. İşləmələri, məsələn, mm -hmm. qızıl gümbəzləri var idi. Pravoslav kitəsinin mm -hmm. gümbəzlərinə oxşamış. Ki. Hə. Mm -hmm. Və ibadət elədiyi yer bir növ çarpayı oxşuyur. Mən əvvəl başa düşmədim. Elə bilmək ki, kimsə rəhmətə gedib. <laughs> Sonra mən başa saldılar ki, yox, ə, bu formada olmalıdı və mahnılar oxunulurdu orada. Hmm, Mağlı... rituallar yani həyatda rituallardan. Aha. İnsanlar gəlirdi orada ibadət edirdi hmm. və daha sonra ə, <laughs> böyük basım var idi ki, insan orada daha sonra ayağını qoyub ya da ki, tam olaraq bədənlə girib çimirdi, çünki bu ə, qədisiyyətli su dillər buna müqəddəs su kimi hesab olunur. Düzdür, təmiz olmasa da amma insana girməyə gələ bilmədim. <laughs> Anladıq, anlaşılandır bu. Mən nə deyəcəydim? Deməli, Hindistandan gələn qonaqlarımız, səyahət edənlər həm də vurğuluyorlar ki, biraz ehtiyatlı olmaq lazımdır. İnsanları aldadırlar. Bax indi tuk-tuk-dədiz. Orda qiymətlərlə necə idi? Bazarlıq eləmək olurdu, yoxsa sonra sənə bir qiymət deyib başqa qiymət? Bazar bazarlıq hər yerdə eləmək lazımdır. 5 ulduz oteldən başlamış hər bir yerə gəlir. <laughs> Hindistan Ə Bəli, mütləq. Siz turistlərsiz, həmişə pulu aldatmağa çalışacaqlar, amma bu ancaq İndistanla mənə aiddir, bu bütün mm -hmm. ölkələrə aidddir, bəlkə Avropada belə deyil. Yəni mm -hmm. Avropada zətn belə deyil, olmuşam burada fəllərlə. Amma bütün bu ailə turkələrində bu keşərlə bir mövzudur. Hevəsalı xüsusi ilə, yani buna diqqət eləmə. Yəni nəyə görə deyirəm? Rahat-rahat hər yeri gəzdirib. Birincisi güvənilir idi mi? Yəni hər yerə getmək bəlkəcə heç doğru olmayan yerə gedəcəkdi. Ola bilərdi. İnanın, biz tuk-tuka minəndə bizi ələ küçələrdən apardı. Biz bildik, biz buna sağ çıxmayacağıq. <laughs> <laughs> Amma bir risk elədik etdik. Niyə də olmasın? Maraqlıdır. Paşımıza nə gələcək? Vay, çox xoşuma gəldi bu. <laughs> Bu yerli əhali, yüksək kastadan olan insanlarla ünsiyyətdə oldunuzmu? Oldum. Olduz. Bax, ə, ən yüksək kasta indi bir neçə kastadan ibarətdir də orada ə, cəmiyyət. Ən yüksəklə də ünsiyyətdə olmuşsunuz, ən ə, aşağı kastanın nümayəndəsi ilə də. Və ə, onların düşüncə tərzində, həyata yanaşmasında ə, Ölkələrinə münasibətdə nə sə fərq var mı, yoxsa hamısı eyni düşünür? Sadəcə biri varlı kimi, biri kasıb kimi. Təsəvvürüm elədir ki, hər bir kastda öz ölkəsini çox sevir. Öz mədəniyyətinə çox bağlıdılar və hətta ölkə rəhbərini hamını çox sevir dilər. Yəni onlar Hindistanı elə sevirlər ki, ordan bəlkə də o oranı tərk eləməzlər. Amma fərq odur ki, yuxarı kastda daha çox Avropa sayağı insanlar var, Avropa düşüncəli insanlardır və ə danışıqlarından dünya görüşünə artıq onlar necə səvaqlı olmaqları dərhal bilinir. Aşağı qaz təbii ki o qədər dünya görüş sahib deyil, o qədər məlumatlı deyil hadisələrdən. Hı -hı. Fərq budur. Bir də belə bir ö, məsələ var ki, hindistanlı işçi qüvvəsi də hazırda dünyada çox hallır. Xüsusilə də ən e, belə işi ucuza satan işçi qüvvəsindən söhbət gedir. İstəyir bu mühasibatlıq sahəsində olsun, istəmir memarlığ sahəsində olsun, onlayn e, belə deyək iş e, işlərdə də bunu özünü göstərir. Açıq sahəsində, sahəsində də çox, çox güclü. Üstəgəl silah bazarında çox mm -mm. belə kifayət qədər inkişaf eləyiblər dünyası silah bazarında. Mən də elə də Microsoft-dan IBM-dən başlamış bütün ofisləri, Hı -hı. Google ofisləri kimi bütün onların izbat binaları gördüm. Amma ya o zarafat edəndə, bəli, bəli. Yəni bütün ofislər orada yerləşir. Mhm, var yani. Ənənəvi olaraq bir ölkənin ölkə haqqında danışığımızın sonunda onların milli mətbəxinə də toxunmaq istəyərdik. Vau! Wow, Burda da ordan vau wow demək lazımdır. Ədəbiyyatdır da hamısı. Ədəbiyyatdır, amma ə, xüsusilə street food-i yəndə Mənə bir Hindistanlı biri tanışım var idi. Eləcə ki, balı tanış olmuşdu Azərbaycanlı. Yo, yo, Hindistanlıdır özü. Mənə Hindistan yeməyini göstərməyə çalışdı. Bundan öncə mən çalışdım McDonald's-im. Eyni zamanda qeyd edim ki, McDonald's bizim bilinc McDonald's deyil. O dəbliyatlıdır. Dəhşət dərəcədə istiot vururlar, yemək olmur. Amma bu ikinci, üçüncü gün artıq <laughs> öyrəşdirir adam özünə bu istiotlar, ədəbiyatlar və sair. Mən getdim street food yeməyə və həyatımda yedim ən acılı, ən boğazı yandıran bir qidalar yedim. Bildiyimiz toyuqdu və sarımsaq sosları bu qədər acılıdır ki, məyə bilirdim ki, mən burada elə həyatıma son qoyacağam. 1-ci, 2-ci dilimdə belə oldu, 3-cü dilimdə nədirsiz? Bir dad açıldı. Yirdim, yirəndə davam vurdum. Həyatımda yedim o küçədə, çirikli məkanında yedim, ən gözə həyatımda dadları idi. Necə rahat risk eləndiz o street foodu yeməyə. Davət eliblər artıq. Yox. Amma görürsən, yiye şəraitə hazırlanıb. Bunu görmək mümkündü də. Şərait pisdir əslində. Əllərində əlcəklər var idi. Amma yenə də qoyduğu qablar və çöldə olan toz dumanə görə başa düşəndə ki, bu hamsa yeməyi qopur. Bəzən başqa insanlar da onu sənə ötürür. Ofisiantlar fəansiki o qədər də bu təmizlik qaydanı riayət eləmir. Amma möhtəşəm mənim üçün yemək orda desert idi pan idi. Aha. Adı pan gedir. Bu bir növ bir yarpaqda desert. İçində nələr var, hələ də tam tutmamışam. Mən danışdılar ki, orada nanə var idi, səhvləmirəmsə. Nəsə əlavə bir şeylə zəfəran var idi. Ət olmayıb da? Yo yo, ət olmurdu. Sif desert kimi gedir. Am onu üstəli yandırırlardı. Aha. Və o yanan halda sənin deməli sən onu udmalısən, sən də yeməlisən, çeynəməlisən. Mhm. <laughs> Mənə yandırdılar onu, deyirlər götür. Mən qorxuram indi. Necə yeyim onu? Yanacam da mən. <laughs> Həyatımda belə bir şey yeməmişəm. Hindistanlı oğlan. Belə qardaş. yanmamışam. Hindistanlı qardaş gətiriz əlləri ilə ağzımı açdı. Panı düz boğazımın içinə əlləri ilə. Yəni <laughs> yani, mən düzgün başa düşüm, od saça-saça. -sa Bəli. Yanana. Yana. Od saça-saça. -sa. <laughs> e, səni yedizdirirlər bu döv. Özün yeməsin, mən yedizdirdilər çünki e, mən qorxtdım. Hoşunuza gəlib ha, belə başa düşürəm ki. Spilinski kimi təcrübə kimi möhtəşəm idi. Dadı saqqız sanki çiynirsən. O, maraqlıdır. Pan, dostlar, gedəndə bir dəna keçsəniz panlıyım mütləq. Mən orada çayı görmüşdüm. Bu qazanlarda belə qərbə çay qaynadırlardı, su düzəldirdilər, bilmirəm. Süzüb sonra da küçə street Hə, onlarda ə, bu masalla çaydır. Masalla çayını. Çayı hə. Yəni bunu ə, də də Mən dadını bəymirəm acığı. Onlarda kopiyələri də çaylar. Bir də nə oldu pan gəlir? kimi məcburi sizə versələr içməyə. Yo, mən zətn hər şeyin dadına baxırdım. Hə, nə gəldi, hamısının dadına baxırdım. Maraxu yol yoldaşoğlar sizdən düşündüm ki, ə, ki ə. hər eksperiyensə, açıq, hər təcrübəyə açıqsınız. Bizə <laughs> daha tez başladıq söhbət. <gülüyor> <gülüyor> daha çox vaxtımız qalardı. Biz yavaş-yavaş əslində finişə yanaşıb, bəlkə başqa ölkədən, hə, vurğulamaq istədiyimiz bir məqam qaldı ya da yadınıza düşən bir hadisə var ki, hansısa digər ölkələrdən bunu istəyirsiz ki, gələ-gələ düşürsüz. Mən bunu da anışardım. Ən çox, məsələn, mən İndoneziyada olanda, sonuncu səfərlərim noyabrda Bali olub, insanlar necə Instagram-a baxıb gedib və şokot üstünü gördüm. Özüm də belə idim. Çox gözəl bir məkandı təbii ki, amma bir sıra şəkillər Instagrama görə də görsənən realı heç də elə deyil. Orada Savaya adında bir yer var, çox məşhur bir elektron musiqinin olduğu bir yerdi. Möhtəşəm görsən Instagrama gəlmişəm ora, deməli görürəm ki, hər yeriz billik və sair və sair. Yəni Instagram misancə haldadır. Məsələn, orada Heaven Gates adlanan bir yer var. Aha. Cənnət qapısı adlanır. Qalmışam ora, görürəm ki, ayda 4 saatlıq növbə var şəkil üçün. Instagram şəkillərində orada suyun eee arxasında sanki sən bu darvazanın, Görü bu cənnətə gən darvazanın fonunda hı -hı. durub çəkirsən. Amma su yoxdur. Yedis su hardadır? Hı -hı. Orada betondur. Ha, başa düşdüm ki, orada bir hə. aldadıcı meqan var idi. Hı -hı. Hər Deməli, şey Instagramda göründüyü kimi deyil. Bəli. Deyilə. Bu sadəcə düzgünün əksidir. Deməli, orada süper adam durub, nömrə, nömrələrinizi götür, götürürsüz. Həmin o məkana gələndə nömrə ilə səni çağırırlar. O adam sənin telefonunu götürür, Hı -hı. fotoqraf. Güzgünü kameranın altına qoyur və bu suyunun şəkildə su effektini yaradır. Sənsə suyun kürəyi komanda durmusa. Və bu cür deməli şeylər hər ölkədə olur. Aha. Bu çox maraqlıdır. Kamera. Çox sağ olun təəccübləndirdiyinizə görə. Oradan da isim maraqlı isim söhbətə gəldik. Çoxdan da belə təəccüblənmirdik bəzi faktlarla əlaqədar. Minnətdaram, təşəkkür edirəm. Proqramımızın baş sponsoru ABB-dir. E, tam rəqəmsal, tam real ABB-nin ilk tam funksional rəqəmsal kartı Tamdici kart artıq sizinlədir. E, 10 faizədək faydalı kəşbek, kart qalığına illik 7% gəlir, 2 qat əlavə gəlir, nağdlaşdırma və köçürmə də tam pulsuz. İndi Tamdici kartı ABB Mobile tətbiqi üzərindən pulsuz sifariş eləyə bilərsiniz. Sponsorumuz Hünday Azər Hazırda bahar fürsətləri davam etməkdədir. Rəsmi Hyundai satış mərkəzlərində Hyundai Tucson modellərini 2000 manat daha əlverişli qiymət və 10% ilkin ödəniş kredit şərtləri ilə əldə etmək şansınız var. Hyundai Tucson benzinli mühərrik 59900 azın yerinə 57900 azın, Hyundai Tucson hibrid isə 53500 manat yerinə 51500 manata təklif olunur. Tələsin, kampaniya yalnız məhdud sayda avtomobil üçün keçərlidir. Ətraflı məlumat üçün 01.hyundai.az telefon nömrəsi 989